Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ölkəmizdə hərbi xidmətdən keçmənin klassifikasiyasının tədbiq imkanları müzakirə olunmalıdır. Bu bir sıra dünya ölkələrində həmçinin qardaş və strateji müttəfiqimiz olan Türkiyənin təcrübəsində də həyata keçirilir. Bildiyiniz kimi hərbi xidmətə çağırışla bağlı bir sıra modellər istifadə olunur. Tam müddət hərbi xidməti saxlamaqla aşağı müddət qaydalarına müəyyən oluna bilər ki, buna uyğun olaraq dövlət büdcəsinə vəsait ödəməklə daha az müddətdə hərbi xidmətin keçməsi üçün alternativ imkanlar yaratmaq mümkündür. Əgər tutaq ki, hərbi xidmət 1 il yarım yaxud ali təhsilli vətəndaşlar üçün 1 il müddət təşkil edirsə, buna alternativ olaraq büdcəyə vəsaitin ödənilməsi müqabilində xidməti 2 və 6 ay müddətində keçmək olar. Biqaz xəbər verir ki, bunu Milli Məclisin iclasında deputat Elnur Allahverdiyev deyib. Fikrimizə belə bir dəyişiklik etmiş olsaq, bu bir sıra obyektiv çətinliklərin çözümündə öz müsbət rolunu oynaya bilər. Burada ilk növbədə gənclərin təhsil probleminə diqqət yetirə bilərik. Azərbaycanda iki dəfə gənclərin dövlət hesabına xaricdə təhsil almalarını tənzimləyən proqram qəbul olunub. Bu bizim dövlət siyasətimizdir. Cənab Prezidentin təşəbbüsüdür ki, əldə etdiyimiz kapitalı insan kapitalına çevirməliyik. Gənclərin savadlı kadrlar olaraq yetişmələri hökumətin prioritetlərindən biridir.